Salam, hər vaxtınız xeyirli olsun, əziz dostlar. Bugün sizə gündəlik həyatımızda tez-tez istifadə etdiyimiz metrodan danışacaq. Bəli, Bakı metropolitenin tikintisi 1932-ci ildə qərarı alınır. Amma bir qədər sonra başlayan 1941-45-ci illər müharibəsi bu niyyətlərin həyata keçirilməsinə mane olur. 1949-cu ildə tikinti bazasının yaranması başlanır və nəhayət 1967-ci ilin noyabrın 6-sında metropolitenin 5 stansiyası istismara verildi. Bəli, 1967-ci ilin noyabrın 25-dən isə müstəqilliyi qazanana qədər gediş haqqı sovet pulu ilə hesablanırdı, amma 1992-ci ildə jeton sistemi tətbiq olunmağa başlayır. 2015-ci ilin avqustun 8-dən etibarən isə gediş haqqının ödənilməsi BakiKart sistemi ilə tətbiq olunur. Tarif Şurasının keçirdiyi iclasda qərara gəlinir ki, gediş haqqı avqust ayının 1-dən bir gediş 30 qəpik hesab olunacaq. Orada vagonlar yerin altında özü için o yana gidir, bu yana gidir, o yana gidir, bu yana gidir. Ha? Ha. Yani sen pillikanların üstünde, pillikan seni kaldırır. Yukarı, aşağı. Yukarı, aşağı. Ha? Böyle. Ama öyle değil. Bu yana gidir, o yana gidir. Bu yana gidir, o yana gidir. Hə? Bura bax, Bakıda neçə ildir metro işləyir? İndiyə qədər metroya minməmsən? Hə? Niyə ki? Qoyursuz ki... Biz dostlarımızla görüşəndə bir-birimizi tez görmək üçün sos aparatını məsiyanda dayanmasını istəyirik. Amma əslində sos aparatı nə üçündür? Aparat fövqəladə hadisələr zamanı sərnişinlərin təhlükəsizliyini təmin etmək üçün kömək məqsədilə yaradılıb. Hər hansı bir təhlükəli hadisə baş verərsə, aparatdakı telefonun dəstəyi ilə, məhz bu aparat vasitəsi ilə dispetçerə məlumat verilir və aparatın dəstəyini götürən kimi zəng edən şəxs kamera vasitəsilə, video kamera vasitəsilə qeydə alınır. Əgər hadisə yanlış olarsa, məlumat yanlış olarsa, bu inzibati məsuliyyət tələb edir. Ulduz stansiyası Bakı metropolitenin qırmızı xəttinin stansiyasıdır. Koroğlu və Nərmanov stansiyalarının arasında yerləşir. Ulduz stansiyası istifadəyə verilməklə qırmızı xəttin uzunluğu daha 1,5 km artdı və bu stansiyada dayanan qatarlarda Tofiq Quliyevin tezgər mahnısından fraqment səslənir. Yenə göy üzünü bulud aldı ya, ah niyə gəlmədi, harda qaldı? Yenə göy üzünü bulud aldı ya, ah niyə gəlmədi, harda qaldı? Əziz izləyicilərimiz, biz hal-hazırda maşinist Yahyazadənin idarə etdiyi qatardayıq. Amma ilk qatarı maşinist Salman Ələkbərov və onun köməkçisi Akif Mirzəyev idarə edirdi. Hal-hazırda biz Ulduz stansiyasından Nərmanov stansiyası istiqamətində gedirik və 1995-ci ilin oktyabrın 28-də bu stansiyalar arası tuneldə qatarların alışması nəticəsində yanğın baş vermişdi və 300-ə yaxın insan həlak olub, 300-ə yaxın insan isə xəsarət almışdı. Bu hadisə ən dəhşətli metro qəzası kimi Guinness-in rekordlar kitabına düşüb.
stansiyasında büstünü gördüyümüz bu insan Azərbaycanın milli qəhrəmanı şəhid Çingiz Adiloğlu Babayevdir. 1995-ci ilin oktyabrın 28-də metroda baş vermiş faciə zamanı zərər çəkmişləri xilas edərkən özünü qəhrəmancasına qurban vermişdi. Metropolitenin ən gözəl metro stansiyası olan Dahi Nizami Gəncəvinin şərəfinə adlandırılan Nizami metro stansiyasındayıq və metropolitenin yaşıl xəttinin stansiyasıdır. Və bu stansiya akademik memar Mikhail Hüseynovun layihəsi əsasında tikilib və bu mozaikaların yaradılması, işlənməsi isə rəssam Mikhail Abdullayevə məxsusdur. Stansiyada dayanan qatarlarda Dahi Üzeyir Hacıbəyovun Sənsiz romansı səslənir və çox sevindirici haldır ki, Nizami metro stansiyası dünyanın ən gözəl 17 metro stansiyası siyahısına düşüb. Nizami metro stansiyasında təmir işləri zamanı gördüyünüz bu mozaikalar tək-tək çıxarıldı. Təmir bitdikdən sonra isə bərpa olundu. Məndə sığar iki cahan, mən bu cahana sığmazam. Gövhər ilah məkan mənəm, gövni məkanə sığmazam. Bəli, biz Azərbaycanın dahi şairi İmadəddin Nəsiminin adını daşıyan Nəsimi metro stansiyasındayıq və çox sevindirici haldır ki, bu ildə elə Nəsimi ili elan olunub. Nəsimi metro stansiyası 2006-cı ildə inşaata başlanıb, 2009-cu ilin oktyabrın 9-da istifadəyə verilib. Hər gün bu stansiyadan 6000 nəfərə yaxın sərnişin istifadə edir. Bu stansiyanın tikintisinə 100 milyon manat məbləğində vəsait xərclənib. Hazırda mən platforma növbəsinin yanındayım. Xanım bizə çox maraqlı məlumatlar verdi. Belə ki, işarə diski nə üçündür? Əgər hər hansı bir təhlükəli hal baş verərsə, belə deyək, əgər qapıda bir sərnişin qalarsa, nəsə başqa bir hadisələr baş verərsə, mütləq şəkildə işarə diskinin qırmızı tərəfi maşinistə göstərilir. Bu, dayan işarəsi deməkdir. Əgər kiçik bir mani yaranarsa, açılış bağlanış işarəsi göstərilir. Bu, ağ-qara hissi isə, yəni qatar bəli axırıncı stansiyada qatar yola düşməyə hazırdır. Aha, yəni o deməkdir ki, qatar yola düşməyə hazırdır. Əgər işarə diski olmazsa, onda xanım başındakı papaqla işarə göstərə bilər. Azadlıq metro stansiyası digər stansiyalardan onunla fərqlənir ki, platformasının sütunsuz olan ilk stansiyadır və stansiyanın yerləşdiyi yer layının süxurları əhəng daşından ibarət olduğu üçün sütunsuz inşa etmək mümkün olub. Daxili sistemlərinin qurulmasında Türkiyə, Rusiya, Almaniya və digər ölkələrdən gətirilmiş avadanlıqlardan istifadə olunub. Stansiyanın memarı Elbəy Qasımzadədir və onu da qeyd edim ki, 2009-cu ilin dekabrın 30-da stansiya istifadəyə verib, açılışında Prezident İlham Əliyev iştirak etmişdi. Hazırda biz Dərnəgül stansiyasındayıq. Bu stansiya sayıcə 23-cü stansiyadır və platforması sütunsuzdur. 2009-cu ildə tikintisi başlandı və 2011-ci ilin 29 iyun tarixində istifadəyə verilmişdi. Açılışında Prezident İlham Əliyev iştirak etmişdi.
qatarı gözləyərkən bu xətti keçmək olmaz, çünki qatarın güzgüsü, yəni xətti keçsək əgər, qatarın güzgüsü təbii ki sərnişinə dəyə bilər. Ona görə də çalışmaq lazımdır ki, qatardan, xəttdən bu tərəfdə dayanasan. Xəbərdarlıq çox sevindici haldır ki, bax, bu xəbərdarlığı qatarın içində mütləq şəkildə insanlar izah edirlər. Hansı xəbərdarlıqlar var? Metropolitenin stansiyalarında olarkən nələrə diqqət etmək lazımdır? Qatar gözləyərkən platformanın kənarındakı hüdud xəttini keçməyin. Bu, həyat üçün təhlükəlidir. Bayaq da mən bu barədə məlumat verdim. Sahibsiz əşya və ya şübhəli insan gördükdə metropoliten içlərinə və polisə məlumat vermək lazımdır. Qatar tuneldə olarkən maşinistinə və ya digər metropoliten işçisinin göstərişi olmadan vaqonu tərk etməyin. Və metroya tez alışan mayələrlə daxil olmaq, metroda siqaret çəkmək, açıq alovdan istifadə etmək qəti qadağandır və uşaqlı olan insanlara, analara, hamilə qadınlara, yaşlı insanlara mütləq şəkildə yer verilməlidir. Vaqonlarda yanğın tüstüləmə baş verdikdə, şübhəli və sahibsiz əşya aşkar olunduqda, ictimai əsas pozulduqda və digər fövqəladə hallarda, bax, bu danışarkən düyməni sıxırsınız və bu barədə maşinistə məlumat verirsiniz. Və hal-hazırda siz Bəhlul müəllimi də görürsünüz mənim yanımda. Bəhlul müəllim metropolitenin video operatorudur və illərdir metroda can qoyan insandır da, belə deyək. Bizi müşayiət edir və bizə çox böyük köməkliyi dəyir. Əziz izləyicilər, eskalatorda təhlükəsizlik qaydalarından sizə məlumat vermək istəyirəm. Eskalatorda çıxarkən sağ hissədə dayanıb sol hissəni keçir üçün buraxmaq lazımdır. Sürahin üstünə əşyaları və pilləkənin üstündə oturmaq olmaz və körpələrin əlindən bərk-bərk yapışın. Diqqətinizə görə minnətdaram. Əziz izləyicilərimiz, əziz dostlarımız, bizim çəkilişimiz bitib, amma bizi müşayiət edən Bəhlul müəllim bizi belə buraxmadı, dedi, mütləq şəkildə mənim otağımda çay içməlisiniz. Qonağım olun, sonra bizə çay necə yox deyək. Buna görə də çayımızı gözləyirik. Nuş olsun.